Baş nazir Əli Əsədov Dubay şəhərinə işgüzar səfəri çərçivəsində Birləşmiş Ərəb Əmirliklərinin vitse prezidenti və baş naziri Dubayın əmiri Şeyx Məhəmməd bin Rəşid Əl-Məktumla görüşüb. Görüşdə prezident İlham Əliyevin yanvarın 15-də, 16-sında Birləşmiş Ərəb Əmirliklərinə işgüzar səfərinin iki ölkə arasındakı münasibətlərin inkişafı baxımından rolu vurğulanıb. Dubay şəhərində keçirilən dünya hökumət sammitinin əhəmiyyəti qeyd edilib. Azərbaycanın tədbirdə yüksək səviyyədə təmsil olunmasından razılıq ifadə olunub. Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında münasibətlərin inkişaf etdiyi diqqətə çatdırılıb. Birgə həyata keçirilən və hər iki ölkənin maraqlarına cavab verən layihələrin vacibliyi qeyd olunub.